vitamin şireleri ve Bello Yuyucu Vazetelerinin sponsorluğuyla Lezzet Ofçusu başlayır. Salamlar, vaxtınız xeyir olsun. Mən Şəhin Mübarək sizi salamlayıram. Hava yağışlı olsa da, günəş görməsək də, amma çox gözəl bir hava var ki, insana romantik bir aura bəxş edir. Elə bu aurada mən Ləzzət Ovçusunda sizinlə olacağım. Siz Ləzzət Ovçusu verilişinə vitamin meyvə şirələr və Bello yuyucu vasitələrin sponsorluğu ilə baxırsınız. Və artıq mən indi hardayım? Sual etsəniz, Dəniz sizə o sualın cavabını verəcəkdir. Bu aylarda insanın ağına ilk gələcək şey qida olaraq nə düşünür? Balıq yemək. Mən bugün Halikarnas balıq evinin qonağı olacağım. Hansı ləzzətlər var? Bir qovlayacaq. Diqqətli bir şey çəkdi. Balıqların vitrini. Sizlərə də maraqlı olar deyə düşündüm. Və bu arada bizə köməklik göstərəcək Fərid bəy. Fərid bəy burada salon menedjeri işləyir və balıqlarımızda nələr var? Birbaşa Ege dənizindən, Türkiyənin dəniz bölgələrindən balıqlar tutulur. Dondurmadan, yəni marazmikə, şoka vurmadan belə deyək, 18 dərəcənin üstü şoka vurulmadan pilsavoyda, soyuq temperaturlu, soyuducuda, mənfidə deyil, birbaşa bura gəlin. Fərid bəy, burada qalqan balıq var, görəm. Hamısı vardı. Burada gördüyümüz kimi fəslə uyğun balıqlardır, Türkiyədən gəlir. Mövsümə uyğun barbunya balığıdır, dəniz levreyidir, müxtəlif cür küçükləri də var, böyükləri var. Kalkan balığıdır, minakop balığıdır, qaya levreyi sayılır. Bəli, bəli. Qonalarımızın sevdiyi balıqlardan biri də hamsi balığıdır. Çilki. Çilki, bizim çilki, bəli. Nə vaxt demək istəmirəm, birbaşa getik almaq istəyirəm. Sıfırəmizə görək bugün nə ləzzətləri ovlayacaq. Xüsusən qeyd etmək istəyirəm ki, Fərid bəy, burada bir balıq havası var. İnsan sanki doğrudan da Ege bölgəsində və ya Yunanistanda, Türkiyədə balıq evləri var ki, bu tam balıq ev havasını, rənglərin bir-birini tutması, dizaynı xüsusilə yəni, qeyri-adi bir ambiyansı var. Bunu çox sevdim. Buyurun. Təşəkkürlər. Müthiş, mükəmməl hazırlayıblar. Dadına baxaq görək 10 manata dəyər, dəyməz. Türkiyənin dəniz bölgələrindən balıqlar tutulur. Dondurmadan birbaşa bura gəlin. Qiyməti neçəyədir? 85 manatdır. Ünvanı tapmaq mənli, gedib-getməmək artıq sizin qərarınızdadır. Artıq biz masada əyləşdik. Bu arada bizim yeməklər soyuq bölüm yaxınlaşacaq və bir azdan söhbətimiz olacaq. Fərid bəylə biz səhv eləmirəm, ortalama 14 il bundan əvvəl, 14 il bundan əvvəl şans belədir, gəldi, daha da rast gəlməzsə də insan insana rast gəlir. Siz neçə vaxtı burada fəaliyyət göstərirsiniz? Mən burada 6-cı ildə fəaliyyət göstərirəm, işləyirəm. Bəli, ilk növbədə əvvəl qarson vəzifəsində çalışırdım və sonra müəyyən müddət işləyəndən sonra rəhbərlik tərəfindən yəni ki, iş təcrübəmə görə müəyyən pillə bir addım irəliləyiş oldu. Müştərilərimiz gələrkən birbaşa ilk olaraq soyuq məzələr türkçərdir, yəni soyuq yeməklərlə başlayırıq. Belə bir deşikli bir partiya bükmələr vacibdir. Şorbanın yanında verilsə belə, yəni səbəb tumunun içinə düşməməsi, bir, iki, kənara sıramaması, bu isə əsasdır. Fərid bəy, görək hansı soslarımız var, balıqlarımız hansıdır, alaq qarsonumuzdan.
gördüğümüz kadar müştəri gələndə birbaşa soyuq arabaca. Bu gün... soyuqçusu da var, beləsi bəli, də var. Gördüyümüz kimi gündəlik hazır olunmuş soyuq qəlyanaltılardır. Yəni dəniz məhsulları ilə, balıqlarla, sonra tərəvəzlərlə, ağartılarla. Bugünkü istiqmələrimizə uyğun məsləhət görərdim. Lekerda, torik lekerda balığını, hamsi balığını, krivetka təmizlənmiş karides. Skumbriya sosunda hazır olunmuş skumbriya balığını təklif edərdim. Və onlara əlavə olaraq qəşəng rokalı yaşıl salat təklif edərdim. Bu nə sosumuzdur? Bir yaxından izləyim. Nar şərab. Bəli, bəli, nar şərabdır. Yes. Yanında nar əzməsi. Bu zoğal turşusudur. Bəli, balıqsa. Bunlar da yaşıl salat üçün nəzərdə alınmış balzamik sosudur. Bir də ki, zeytinyağıdır. Qonaqların öz istəyindən yəni əlavə edilməsi. Super. İlk olaraq servis olaraq rəndələnmiş kök, yanında marinat olunmuş qırmızı kələm limon suyunda və duzu ilə marinat olub, yanında isə çağıdır. Rokaya da bənziyir. Bəli, bəli. Roka ilə yaşıl salat qarışıqdır. Qarışıqdır, pomidor da vurublar. Əlavə edilmiş zeytun yağıdır, nar eskisidir. Və bayaq dediyimiz kimi bu soslardan ürəyin istərsə əlavə edə bilərsiniz. Bu isə soyuq məzələrimiz. Bəli, bəli. Soyuq məzələrimiz. Burada gördüyümüz kimi skumbriya balığıdır. Soy sosunda torik liker də balığıdır. O da duzlanmış halda. Bir də ki, hamsi balığıdır. Bayaqları gördüyümüz kimi soyadıcılar. Bir də ki, krivetkadır, karides türkləri. Krivetkanı mən adətən belə də soyuq taxmışam, amma sarımsaq kəriyağında soyuq olmaz. Müthiş, çox ləzzətlidir, bol kalsiyumdur və istəyirəm ki, dadım vaxtına gəldik. Bu arada qeyd etmək istəyirəm ki, hələ ki salatı yeyirəm. Kənarda sadə görsənə bilər, rokanın və qarışıq göyərtinin ən gözəl dadı bunun marinatındadır. Çox gözəl soslar vurulmuşdur və çox da ləzzətlidir. Neçiyədir? 6 manat. Baxın, 6 manatdır bizim porsiyonu. Oğul, bu elə dəyər 6 manatdır. Nəinki 6, daha çox bura, yəni ən azı bura bunu 5 nəfər yiyə bilər və bu isə 1 manat adam başına 20 qəpiyə düşür, belə deyə salat. 5 nəfərə bölsək, 1-20, 6-da olar 1 manatdan. Bəli. Əslində, mən qiymət daha çox gözləyirdim. Çünki bu ambiyans, bu atmosfer insana çox pulum çıxacaq, aman, bura niyə gəldim, belə bir hava verir, amma demək ki, o qədər həyəcanlanmayacaq. Soyuq balıq sürəsi, məzəsi var. Bu neçiyədir? Bunlar müxtəlif cür, yəni bildiyimiz kimi bunlar Türkiyədən gəlir bura, birbaşa restoranımıza. Bizim aşçılarımızın sayəsində, bizim mətbəxtdə sırf bunlar hazırlanırlar. Qiymət? Qiyməti skumbriya balığıdır, porsiyası 11 manatdır. Torik liker də balığıdır, porsiyası 8 manatdır. Porsiya deyəndə bu bir porsiyadır, eləmi? Xeyr, bu balaca, bu indi gördüyümüz az porsiyadır. Bu qab neçiyədir? Gördüyümüz asorti balıqların qiyməti 16 manat eləyir. Bəli, buyurun dadına baxa bilərsiniz. Baxa, 16 manatdır, görək dadı necədir. Qırmızı soğanla ümumiyyətlə bu balığı bir arada yemək daha ləzzətlidir. Bəli. Dadı gözəldir, amma bir azcana sanki balzamikin çox olduğunu hiss elədim. Çünki kilkənin öz dadını boğmaq dərəcədədir. Ümumiyyətlə, ana məhsul hər zaman öz dadını qorumalıdır. Yəni, kilkənin bir dadı var, o qalmalıdır. Onu əgər basırsa balzamik və ya digər soslar, nar sosu olsun, əgər basırsa, artıq məsələ bitmişdir. Çünki o dadı
almaq üçün mən yeyirəm yani. O zaman onu başka bir məhsulada o kadar töksəm eyni dada bağlayacak. Sadece balık tamı gəlir, çilkə deyil yani. Çilkənin bazamkı çoxdur, ama bunu mükemmel hazırlayıblar. Mənə desəniz ki, sifariş versəniz bunlardan hansını istəyirsiniz, çilkə istəmirəm, bunları istəyirəm. Niyə çilkə mənə bazamikdən başqa heç nə adı vermədi? Ama bunu mükemmel eləyiblər. Her şey, bütün kıvamlar yerindədir. Bravo. Növbəti yeməyimiz balıq panedir. Balıq sümüyü təmizlənmiş, suxarıda hazırlanmış və yanında gülkənəm. Gülkənəm də suxarıda qızardılır. Məlumat üçün bildirim hazırlanmasını, deməli gülkənəm əvvəlcədən haşlanır, yarım pişmiş 75 dərəcədə. Ondan sonra suxarlanır və xüsusi yağlarda qızardılır. Balıqlar isə pane deyəndə yəni filəni incə doğranılmış finger sözündən gəlib, yəni barmaq sözündən gəlib, barmaq üstündə doğranır. Finger isə ümumiyyətlə ingilis dilində barmaq deməkdir. Pani sözü ora daha yaxındır. Barmaq üstündə doğranmış balıq süsü marinət olunandan sonra qızardılır. Və yanındakı və sos... yanında özəl bir sos, o sosla daha bir gözəl dad hiss edəcəksiniz. Buyurun Mübariz bəy. Ümumiyyətlə bu bir porsiyonu. Bəli. Bu bir porsiyon etçiyədir. Qiyməti bu hazırlanıb hal-hazırda 5 balığından kilogramı 25 manatdır. Hal-hazırda bu gördüyümüz porsiya 400 qram edir. Deməli, bildiyim qədər istər Türkiyədən gələn balıqlar, istər də bizim doğma Xəzərin balıqları. Bəli. Bəzi mövcudlarımız var ki, bunlar kilo ilə satılır. Bu hal-hazırda 5 balığından hazırlanıb. Və 5 balığın kilosu 25 hazindir. Bəli. İstəyimizə görə 200 qram istəyə bilərik, 300 qram, 400 qram, yəni 100 qramı 2 manat 50 qəpik. Yəni 400 qram varsa, 4 dənə, bu 10 manat ətrafındadır. Dadına baxaq görə 10 manata dəyər, dəyilməz. Biraz farklı sosdur. Siz məlumat verin. Bu, dizaynını bəyəndim. İç detayı göbələk sosu. Göbələk sosu, bəli. 5 balığından başqa da, yəni ki, ayrı balıqlardan da hazırlanır. Belə deyək də, siz bu hər restorana məxsus bir bunun hazırlanma qaydası var. Biraz farklı olur. 5 balığı və ya digər balıqlardan hazırlanır. Arasına kartof rəndədən keçirdirsiniz və halqa şəklində qızardılır. Börç balığı ilə göbələk sosu hazırlanır. İndi birazdan ekran qarşısında yaxından izləyəcəksiniz aşpazlar tərəfindən. Elə bil ki, belə deyək, balıqdan
göbələk sosu balıqdan kartop burger hazırlanır. Sanki buna bənzər bir şeydir. İndi bir dadına baxaq. Bunun porsiyası neçədir? Bunun porsiyası 15 manat. Dadı güzeldi, beğendim. Hoş olsun. Sonra biraz limon sıkmalı, yağlılığı öldürsün. Sunumun da, təqdimatını da beğendim. Kartofun güzel pişmeyi, kıtırtısı, içinde balığın xüsusi görünmeyi ve hamısı üst üste düşende mükemmel bir dad ortamı yaranır. Yani güzeldir. Ama günüm en yaxşı sansı olacak. Adam sanki böyle oturup çöldeki yağışın izlemeye başka bir insana aura bəxş edir. Ve aynı zamanda nedense bizim bu işe koordinasiya edən hem de yani bu büyük bir əməyi olan Nerman Bey buranı seçti. Demek ki Nerman Bey zövklüymüşsün, sənə təşəkkür edirəm. Bu yemek levrek balığından hazırlanmıştır ve Halikarna Special adlı bir Halikarnasa ait süsü bir yemektir. Sosu ne sosudur? Sosu göğertilerden hazırlanmış bir sosla hazırlanmış balık. Hemen sosuna bakın. Bəli. Tamam. Şimdi siz restoran hakkında məlumat verin. Ben de bu balığın tadına baxın. Bildiyiniz kimi bir neçə salonlarımız var. Canlı musiqili salonumuz var. Və xınayaqda zalımız var. Canlı musiqi olur. Bəli, canlı musiqi hər ümumiyyətlə gün bizə olur, yoxsa? Hər gün olur. Həftənin üçüncü günləri caz edilir və 6-cı günlərdə həftənin 6 bazar günləri də seçilmiş müğənnilər gəlib iştirak edirlər. Porsu, belə bir porsu 18-20 manat aralarındadır. Bunun üzərindəki bu sosun öz yer var, öz ləzzət var. Balıq mükəmməldir. Bunun ləzzətlə filanla sözüm yoxdur. Biberin burada yeri yox idi. Bunu demədən keçə bilmərəm. Balıq mükəmməl idi. Levrək əla idi. Sosu super idi. Bir dənə qırmızı biberin burada yeri yox idi. Azərbaycanımızın ən gözəl küçələrindən biri olan Ağsudan sizə salamlayıram. Vitamin meyvə şirələri istehsal edən Azqranata zavodundayam. Vitamin meyvə şirələri meyvə şirələrindən başqa olaraq da kompot istehsal edir. İstənilən meyvədə, meyvəsi isə 180-200 qramdır. Bu isə ləzzətdən xəbər verir. Ənənəvi ləzzətlərə uyğun olaraq vitamin kompotları süfrənizin bəzəyi, damağınızın isə unudulmaz ləzzəti olacaqdır. Gördüyünüz kimi standartlara uyğun olaraq qablaşma və dondurma sistemi vardır ki, bu da gördüyünüz meyvə şirələrini tam şəkildə əl dəymədən qablaşdırır. Vitamin 100% təbiidir.
Verilişimizin sponsorlarından biri məhz Bello'dur. Hamam otaqlarınızı veya mətbəxlarınızı daha təmiz ve fərahlı etmək istəyirsinizsə, mütləq elə məhz Bello'ya üst tutacaksınız. Və bildiyimiz kimi bütün ləkələri azca bir krem əlavə edərək, silərək təmizləyin. Bello ile yaşadığınız məkanlar təmiz olsun. Xanımlar, bu aylarda herkes elbette şüşelerini təmiz silir ve qışa hazırlık görür. Bunun için de mütləq siz de Bello sildən istifadə edin. Her şüşeni silen Bello sil olabilmez. Türkiye'de hazırlanmış yüksek yeni kaydalarına rəayət olunmuştur. En esas odur ki, təmizliyinə söz olabilmez. Hem de bütçənizə uyğundur. Ve bu arada Bello'nun xüsusən de bu tozundan danışmak istəyirəm. Xanımlar, bəzən istifadə edərək siz tozu töküb sonra silirsiniz. Bu isə doğru deyil. Bello sizə sadəcə bunu açıqlamasının arxasında da göstərmişdir. Bir qaşıq yarım litr suyu əlavə edərək yuyucu maddə ilə həmin yerləri yuyursunuz. İstər kafelləri, istər döşəmələri, istər tualet otağını, hamam otağını, fərqi yoxdur. İstər qaz, istər getməyən ləkələr ki var qazanın üzərində qaralar, onlar olsun. Mütləq Bello ov istifadə edin. Siz də təmizləyi ovlayın. Vitamin şirələri və Bello yuyucu vasitələrinin sponsorluğu ilə Ləzzət Ovçusu reklamlardan sonra davam edəcək. Vitamin şirələri və Bello yuyucu vasitələrinin sponsorluğu ilə Ləzzət Ovçusu davam edir. Balıq buğlaması çok güzel olur ümumiyyətdə. Türk sayığı balıq buğlaması hazırlanıb. Hansı balıqdan? Levrek balığından. Bu neçi olub? Bu da 20 manat. Bu da bəli, bildiyimiz kimi 18... kilogramlandı. Haradasa yani porsiyası gəlib. 18-20 manat. Bəli, bəli. Bu bir nəfərlikdir. Bəli. Siz yiyəsiniz? Xeyr. Bunu da yaxına qoyum, hiç dağıtmayın. Buyurun. Kənarının qaşığını bir götürüb dadına baxacağım, sosuna. İçində dənə qara biberin olması, biraz sosların tuşunəzə dad verməsi, balığın bir dad verməsi. Hətta insan öz ağzı belə yapışqanlıq bir dada gəlir. Sanki belə xaşın necə şey olur elə. Çünki balığın o qədər ki öz suyu və sosu sıb. İstəyirəm ki belə göstərim. Yerlərdəcə balıq yoxdur. Balıq bax burada. Çox gözəldir. Çox bəyəndim. Bunun siz bu qara çörəyi özünüz mü hazırlayırsınız yoxsa? Bəli, bəli. Bir suyuna bandırım, belə bir dadına baxım. Əla. Çox bəyəndim. Aha, köyüzdə levrək, izqara. Bəli. Görüntüsü gözəldir. Közdə hazırlanmışdır levrək. Bu gördüyümüz kimi hal-hazırda kiloluq levrəyin yarı hissəsidir. Bölünüb və sümü çardılıb bu vəziyyətdə. Yarım kilosu neçəyə olur onda? Haradasa 40 manat. Burada haradasa nəticə var. Bu 40 manat, bəli, amma bu, 2-3 nəfər yiyə bilər. Bəli, bəli, bu porsiya təbii ki 2 nəfərə də bəs edə bilər. Bu balıq nə üçün bahadır? Gəlmək istəyənlər. Bu balığın 1 təzəliyi, önəmlidir 2. Bu harda yeyirsən bu balığı, bu önəmlidir, bu vacibdir. Çünki ən bura, əsası, özür istəyirəm, donmamış halda. Təzə balıq. Bəli, bəli. Bir balıqlar gündən bir, ki, iki gündən bir, yəni balıqlar gəlir. Buyurun, soyutmayın. Ustalarımız yaxşı hazırlayıblar. Çox gözəl balığın
pişməsi, kıvamı, böyle titrəməsinin ayrı bir yeri vardı. Hətta bir neçə usulda közüstü balıqları qızardırlar. Bütöv halda da olur, sümüklü. Yani müştərilərimizin istəyi ilə kim istəyir sümük olmasın və elə qonaqlar var, müştərilər var, xoş deyir ki, bütöv olsun. Bütöv hazır olunur közüstə və müştərilərin qarşısında bizim qarsonlarımız servis edib sümüklərini ayırırlar. Yani müştərinin özü istəyir, yəni belə bildiyim qədər müştərinin özü sifarişini verir. Bəli, bəli. Sifariş əsasında artıq onu təmizləyirlər. Usulda hazırlanır. Bəli. Amma tamaşaçılar özü də mən balıq sevənəm. Yaxından izləyirlər ki, doğrudan da Mübariz bəy indiyəcəm bu qədər yeməyi yemirdi. Həmişə dadına baxırdım. Buna Mübariz bəy, bəlkə bu soslardan əlavə edəsiniz. Allah şükür. Yəni ki, təşrif edən oldu. Bayaqdan deyirdim ki, bir təşrif etsəydi ona tər. Bu zoğal əzməsindən, bəli, ev turşusudur. Evdə rayonlardan alırsınız. Bəli, bəli, rayonlarda hazırlanıb bizim üçün. Hər zaman insanlar balığı nar şərabla yeyir. Mən adətən nar şərab balığın dadını vurur deyə çox istifadə etmirəm. Amma zoğal əzməsi ilə təşrif etmişsiniz. Bu görə zoğal əzməsi ilə necə olur? Təxmin edirəm ki, düşünürəm ki, mükəmməl bir şey olacaq. Bu arada balıq servisində bıçaq və vilkaların istifadə olunması standartlara uyğundur. Necə? Bu gördüyü çəngəl və bu bıçaq sırf balıq üçün nəzərdə tutulub. Sual və balıq bıçağı kəsici olmur o qədər. Sadəcə balığı atdan rahat çevirib dərdən ayırmaq üçün ən çox istifadə olunur. Və ya sümüyü ayrılmasında. Amma bura gələn balıq hamısı çox gözəl təmizlənmiş balıqlar idi. Əslində mən Fərid bəy düzdüsü görmək mənə sevindirdi. Burada Eyüb bəy gözləyirdim. Bildiyim qədər Eyüb bəyin biraz işlər çıxdığı üçün burada yoxdur. Burada yoxdur və reklamlarda mən Eyüb bəylə əlaqə saxladıq və gələn ayda dəvətlisiniz. Sizi yenə də dəvət edirik. Eyüb bəy şəxsi özü sizinlə oturub bir yerdə. Bəli, həm söhbət eləmək istəyir, həm də ki. Çox sevindim buna. Eyüb bəyə sizə salamları var. Bizi izləyəcək böyük ehtimalla. Bizi də buradan salamlarımızı göndəririk Eyüb bəyə. Əslində, mən Eyüb bəylə həm söhbət olacağımı bilirdim. Təcil işi çıxdığı üçün burada olmayıbdır. Biz elə məhz qarşı ayda yenidən bu ünvanda olacaq. Azərbaycanımızın ən gözəl küçələrindən biri olan Ağsudan sizi salamlayıram. Vitamin meyvə şirələri istehsal edən Azqranata zavodundayım. Vitamin meyvə şirələri meyvə şirələrindən başqa olaraq da kompot istehsal edir. İstənilən meyvədə, meyvəsi isə 180-200 qramdır. Bu isə ləzzətdən xəbər verir. Ənənəvi ləzzətlərə uyğun olaraq vitamin, kompotları, süfrənizin bəzəyi, damağınızın isə unudulmaz ləzzəti olacaqdır. Gördüyünüz kimi standartlara uyğun olaraq qablaşma və dondurma sistemi vardır ki, bu da gördüyünüz meyvə şirələrini tam şəkildə əl dəymədən qablaşdırır. Vitamin 100% təbiidir. Verilişimizin sponsorlarından biri məhz Bello-dur. Hamam otaqlarınızı və ya mətbəxlarınızı daha təmiz və fərahlı etmək istəyirsinizsə, mütləq elə məhz Bello-ya üst tutacaqsınız. Və bildiyimiz kimi bütün ləkələri azca bir krem əlavə edərək, silərək təmizləyin. Bello ilə yaşadığınız məkanlar təmiz olsun.
Xanımlar, bu aylarda herkes elbette şişelerini təmiz silir ve qışa hazırlık görür. Bunun için de mütləq siz de Bello Sil'den istifadə edin. Her şişeni silen Bello Sil olabilmez. Türkiye'de hazırlanmış yüksek hijyenik kaydalarına riayet olunmuştur. En esası odur ki, təmizliyinə söz olabilmez. Hem de büdcənizə uyğundur. Ve bu arada Bello'nun xüsusən də bu tozundan danışmak istəyirəm. Xanımlar, bəzən istifadə edərək siz tozu töküb sonra silirsiniz. Bu isə doğru deyil. Bello sizə sadəcə bunu açıqlamasının arxasında da göstərmişdir. Bir qaşıq yarım litr suyu əlavə edərək yuyucu maddə ilə həmin yerləri yuyursunuz. İstər kafelləri, istər döşəmələri, istər tualet otağını, hamam otağını, fərqi yoxdur. İstər qaz, istər getməyən ləkələr ki var qazanın üzərində qaralar, onlar olsun. Mütləq Bello ov istifadə edin. Siz də təmizləyi ovlayın. Salam, mən Şeyh Mübarək sizi öz mətbəğimdən salamlayıram. Ləzzət ovçusunda bu gün də yenə öz mətbəğimdəyim. Kiminlə? İbrahim Şeflə. İbrahim Şeflə. İbrahim Şeflə bərabəri. İbrahim Şefi gəlin alqışlayaq. Alqışları eşitdin İbrahim Şef. Bugün nələr pişirəcək İbrahim Şef? Tərəvəzli toyuq dürüm eləyəcəyik birlikdə. Həm insanların evdə hazırlaması üçün çox rahat, həm də tərkibində tərəvəz çox olduğu üçün çox da xeyirlidir. Aha, dadlı, ləzzətli, bəli, toyuqludur. Bəli, İçərisində var toyuq filet. Toyuq filet, incə doğranmış çürşü xiyar, incə doğranmış kahı, pomidor, 20 gram, 30 gram kaşar pendiri və incə doğranmış təzə xiyar. İçərisinə mayonez və ya sos nə vurasan? Heç bir tərkibinə mayonez vuracam. Al sənə mayonez, gedəndə də evə apararsan. Hədiyəm olsun sənə. Sonra nə desən hədiyə verəcəm. Sok suzat yanında lazımdır. Bəli. İçməyə sok. Bəli. Yanında içməyə sok. Al sənə bir portakal meyvə şirəsi vitamindən verəm. Doya doya, sevə sevə içərsən. Bu da hədiyəm sonra. Sonra başlayaq. Biz mətbəxtdə bütün qablarımızı yuyarkən daha təmiz, bax belə olması üçün bilirsiniz, bizə operativ və profesional yuyucu vasitələrindən istifadə edirik ki, bu yuyucu vasitələri bizi heç zaman müştərilər yanında pişman etmir. Buna görə də nə istifadə edirik İbrahim? Bello. Bello yuyucu vasitələrindən istifadə edirik ki, bu da bizə çox dəstək olur. Deməli, taviya yağ əlavə etdi, yağın içərisinə toyuq filesini əvvəlcədən marinat etdi. Yəni, istot, pul, biber, duz, az damaq dadına uyğun olaraq filemizə vurdu, yağı tavada qoydu və filəni iki üzünü də qızardır. O qızardana qədər mən öz tərəfimə keçid alıram. Məndə var burada kələm, burada var əvvəlcədən hazırlanmış xəmirimiz. Həmimizə nə istifadə etdi? 500 qram un, 15 qram yaş maya və ardısa 70-80 qram süt, 50 qram da yağ əlavə etdik. Yaxşı yoğurduq, azlıq olsa biraz da duz, duz vurduq, duz. Xəmirimizi götürürəm, mayalı xəmirdir, balaca kündəciklər eləyirəm. İbrahim, kələmə duz, biraz sarköy, istot, istot da vur mütləq. Müzik
bizim əvvəlcədən hazırlanmış qiymamızı. Bax bura. Buyurun. Hanımlar, belə bükədə bilərsiniz. Bunu hamı bacarır. Amma o sizin vaxtınızı alır. Ən yaxşısı bax bunu bu şəkildə eləməkdir. Əlavə edirik qiymamızı. Bunu isə bu şəkildə də bükə bilərik. Bir neçə qaydada bükmək deyirəm. Birdən xanımlar hansı onlar üçün maraqlı olsa elə o qaydada bükərlər. Sobamızda pişsin. Toyuq filesini əvvəlcədən marinət elədik və qızartdıq. İndi isə onu incə-incə doğrayırıq. O zaman da mən də sənə belə bu dönə alma şirəsi çəkmir. Lavaşı qoyuruq. Qoyduq. Və bizim süfrə mayonezindən kömək istəyəcək. Dürümümüz hazırdır. Kəsək mi İbrahim? Sağollaşaq. Sağollaşaq. Sağollaşmadan İbrahim. Bir diş verim ye da bundan. Olar. Dürüme bak he, dürüme. Bismillah. Verilişimiz sonra çatırsa sağollaşırıq. Hal-hazırda gördüğünüz bu mətbəği mənim üçün Bakı inoksan yağıb. Yerli istehsaldır və müddət Türkiyədən əziyyət çəkib bu malları sifariş etməyə ehtiyac yoxdur. Ünvanları görürsünüz, telefon nömrəsini görürsünüz, zəng edin, sifariş verin. Təşəkkürlər, Bakı inoksan. Bizim bu çəkilişdə bizə dəstək olduğuna görə və eyni zamanda mətbəğində, Mado mətbəğində bu şərait bizə yaratdığı üçün Mado'ya təşəkkür edirəm. Sağ olun, hələlik, görüşərik. Növbəti yeməyimiz duzda balıq, Mübariz bəy, bildiyiniz kimi duzda balıq, Lahos balığından hazır olunub.
pişme vaxtı 1 saatdır, yani 1 saat 50 dəqiqə. Yani ona göre en axırda kəndi. Bəli. Ama çok güzel bir görünümü vardı. Yani insana... Değerler, ümumiyyətlə, konularımız əvvəlcədən zəng vurub sifariş edirlər. Qiyməti neçədir? Host balığı kilogramı 85 manatdır. Və burada gördüyümüz balıq hardasa bir kilodan artıq olar. Və buradakı hazır olmuş balıq haradasa 4 nəfərə, 5 nəfərə, belki də 6 nəfərə yana ki porsiyalanıb bəs edər. Cazənizlə Mübariz bəy, mən özüm də qoşulum Oruz bəyə. Ha, olar. Ümumiyyətlə, müştərilərin sizə... özün servis edir. Bəli, bəli, təbii ki, əlbəttə ki. Baxaq, özümüzdə... görək, sən necə servis mükemmel dad, mükemmel ləzzət. Əsr balıq yemək istəyənlər, məsləhətim budur, halikarlas. Ünvanı tapmaq, məni gedib getməmək artıq sizin qərarınızdadır. Hələlik deyirəm, sağollaşmaq istəyirəm. Sizə çox təşəkkürümü bildirirəm, bütün mücriyyətinə, kollektivinə. Çox sağ olun ki, siz bu ləzzəti, bu keyfiyyəti heç də pozmadan, daha da üst kalitəsinə çıxardaraq, bizim doğma Bakı şəhərinə gətirmişsiniz. Siz sağ olun ki, Mübariz bəy, bizim təklifimizi qəbul etdiniz və yalnız bizi seçdiniz, gəldiniz. Çox xoş oldu bizlər. Çox sağ olun. Mən isə sizlə sağollaşıram, amma yeməyimə davam edin. Siz ləzzət otçu verişinə vitamin meyvə şirələri və Bello yuyucu vasitələrin sponsorluğu ilə baxırdınız. Və bu arada geyim üçün təşəkkür edirəm Brent Karizma mağazalar şəbəkəsinə. Səbuy müəllimə və modelyer Ülviyə xanıma təşəkkürlər sizlərə. İndi isə Alicarnas restoranının dəyərləndirməsi ekran qarşısına gəlir. Buyurun, tanış olun. Vitamin şirələri və Bello yuyucu vasitələrinin sponsorluğu ilə ləzzət ovçusuna baxdınız.